Xəzər rayonunun Yeni Ramana qəsəbəsi sakinləri yolsuzluqdan əziyyət çəkir, amma kimə müraciət etməli olduqlarını bilmirlər. Ona görə ki, bu ərazi Xəzər və Sabunçu rayonlarının sərhədlərinin kəsişməsində yerləşir. Elə bu səbəbdən sakinlərin dediyinə görə hər iki rayonun icra hakimiyyəti ərazinin ona aid olmadığını deyərək məsuliyyəti digərinin üstünə atır. Nəticədə vətəndaşlar iki qurum arasında bir ildən çoxdur ki, get-gələ düşüblər. Bax, bura baxmırlar nə səbəbə, nəyə görə. Biz icra hakimiyyətinə getdik, müraciət elədik, söz verdilər ki, gəlib baxarıq, çəkərik. Ancaq baxmadılar, sonra bizi yönətdilər Xəzər rayonunun icra hakimiyyətinə də getmişik. Orada söz verdi, amma bir şey olmadı, bir ildən artıqdır. Sabunçu deyir, Xəzərə baxırsınız, Xəzər deyir, ora baxırsınız. O onun üstünə atır, bu bunun üstünə. Biz kimə müraciət, biz Azərbaycan vətəndaşıyıq. Eyni problemlə Binə qəsbəsində yaşayan Emin Babayev də üzləşib. Onun evi iki rayonun sərhədində yerləşdiyindən çıxarış ala bilmir. Siz təsəvvür edin ki, bir hissəsi Suraxanə düşür bizim ərazimizin, bir hissəsi inzibati ərazisi kimi düşür Xəzərə. Düz xət üzrə bölgə gedib. Düz xət üzrə, yəni kimisə evinin yarısı düşüb Suraxanəyə, kimisə evinin yarısı düşüb Xəzərə və yaxud həyəti olsun digər belə. Yəni, elə olmur da, yəni ki. Bəli, sən qalmışsan havada. Sağ olayım, harada yaşasam? Havada. Yəni, mən bir vətəndaşam da, həm də mən sakinəm. Mən necə, mən havada qalıram, belə bir məntiq olar. Deputat Azər Badamov bu problemin sadəcə Bakı ərazisində yerləşən rayonlara aid olduğunu bildirir. Bakı şəhər ərazisində rayonların sərhədləri hələ tam müəyyən olunmamışdır. Ona görə də hələ də bələdiyyələrin xəritələri tərtib olunmayıb. İndiki halda hələ özün yerləşdiyi rayonla rayon ərazisində əvvəllər necə hərəkət edirlərsə, hələ də hərəkət etməlidir, davam etməlidirlər. Yəni ki, xəritələr tərtib olunandan sonra müəyyən qurum tərəfindən sərhədlər müəyyənləşəndə onda tam dəqiqliklə müəyyən olacaq ki, hansı vətəndaş hansı rayon ərazisində yerləşir. 2010-cu ildə Prezident İlham Əliyev tərəfindən təsdiqlənən Azərbaycan Respublikasının ərazi vahidlərinin, inzibati ərazi dairələrinin və sahə inzibati ərazi dairələrinin xəritələrinin hazırlanması qaydasına görə xəritələrin hazırlanması və mübahisəli məsələlərin həlli ilə İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri üzrə dövlət xidməti məşğul olur. Azadlıq Radiosu quruma sorğu göndərsə də məsələ ilə bağlı suallar 2 həftə ərzində cavablandırılmayıb. Xətai rayonunun keçmiş icra başçısı Zəlimxan Məmmədli rayonlar üzrə sərhədlərin Sovet dövründə müəyyənləşdirildiyini, bu gün də həmin xəritələrdən istifadə olunduğunu deyir. İndiki dövrdə üzə çıxan problemi isə belə izah edir. Bizi mübahisə yaradan bir şeylər idarə etmə sisteminin özündə olan qüsurlarla bağlıdır. Yəni, mövcud olan topografik vasitələr qalır kənarda, daha çox da alqarxiyanın oynadığı rollar var və bu mülkiyyətin uğrunda, torpaq mülkiyyətinin xüsusilə uğrunda bir savaş var və bu savaşın özü problemlər yarada bilər. Problemlə bağlı Xəzər, Sabunçu və Suraxanı rayonlarına 2 həftə ərzində zənglər etdik. Hər üç qurum Azadlıq Radiosunun suallarını cavabsız qoydu. Elə yerli sakinlərinin müraciətləri kimi. Bizim də bu yollar çəkilsin. Biz də bir heç olmasa bu yaşımızdan sonra bir xoş gün görək. Xəzər rayonu.